Erməni mediası Ruben Vardanyanın son müsahibəsindən od tutub yanır. Belə ki, Ruben Vardanyan ETV Peynəlxalq Telekanalına müsahibə verərək bildirib ki, Qarabağ heç vaxt Ermənistanın tərkibinə daxil olmayacaq. Bu da Ermənistanda, necə deyirlər, tektonik yer dəyişmələrə səbəb olur. Çünki Ermənistanda əvvəllər hesab edirdilər ki, Vardanyan Qarabağdakı erməniləri xilas etməyə gəlir. Lakin məlum olur ki, o yalnız qeyri-rəsmi olaraq sülhməramların müvəqqəti məsuliyyət zonasını Rusiyaya inteqrasiya etmək üçün gəlir. Vardanyan müsahibəsində deyib, mən şadam ki, Qarabağda baş verən hər şey Ermənistan, Rusiya, Azərbaycan və beynəlxalq mediada müzakirə mövzusuna çevrilir. Mən həmişə çox ardıcıl və açıq şəkildə demişəm ki, Qarabağ mənim üçün qırmızı xətt. Bu nöqteyi nəzərdən erməni elitasının Qarabağda baş verənləri sadəcə seyr etməsini və heç nə etməməsini qəbul edilməsi hesab edir. 30 il ərzində müxtəlif mərhələlərin olduğunu dərk etmək lazımdır. Bu mənada hər bir ritorikaya davam etsək, bu dalana dirənər. Sonsuz mübarizə aparmaq olmaz. Bunun əbədi davam edə bilməyəcəyini düşünməliyik. Düşünürəm ki, Azərbaycan anaları da yeni müharibə olmasını və oğullarının ölümünü istəmir deyə Vardanyan bildirir.